Bugün aprel ayının 8-də ölkənin aparıcı müxalifət partiyalarını birləşdirən İctimai Palata Bakının 20-ci sahə yaşayış qəsəbəsində 10 min nəfərə yaxın tərəfdarının iştirakı ilə icazəli mitinq keçirib. Mitingə müxtəlif ictimai qurumların, gənclər təşkilatlarının nümayəndələri, vətəndaş cəmiyyətinin təmsilçiləri, ictimaiyyət fəalları da qatılıblar. Saat 16-ya təyin olunan mitinq başlamazdan öncə Aznev meydanından Bayıl qəsəbəsinə aparan marşrutların taksilərin sayı məhdudlaşdırılıb. Bəzi marşrutlar ümumiyyətlə xəttdən yığışdırılıb. Nəqliyyat problemi mitingdə iştirak etmək istəyən vətəndaşlara çətinlik yaradıb. Bu yüzdən hətta mitingin təxirə salınması təklifi də səslənib. Biz icazəli şəkildə razılaşıb bura mitingdə gəlmişik. Əgər hakimiyyət bu razılaşdırılmış mitingdə maneçilik törədəcəksə, biz məcbur olub buradan birbaşa şəhərin mərkəzinə getmək zorunda qalacağız. Lakin meydana toplaşan insanların sayı artıb, Köroğlu verturası və Azərbaycanın dövlət himni səslənib, miting başlayıb və coşku ilə davam edib. Aksiyanın keçirildiyi meydanın yaxınlığında xeyli sayda polis və avtomobillər toplanıb. Müxalifətçilər mitingə vicdan məhbuslarına azadlıq, rədd olsun yoxsulluq, parlament seçkilərini saxtalaşdıranlara istefa, bizə Avroviziya deyil, Qarabağ lazımdır. Azadlıq, bərabərlik, qardaşlıq və s. şüarlar yazılmış plakatlarla çıxıblar. Mitingin aparıcısı İbrahim İbrahimli insanların bu meydana toplaşmasına maniyələr yaradıldığını elan edəndən sonra qəzəblənmiş insanlar istefa, rədd olsun ilham şüarları səsləndirməyə başlayıblar. İctimai Palatanın liderləri İsa Qəmbər və Əli Kərimli mitingdə iştirak ediblər. Gənclər xüsusi fəallıq nümayiş etdiriblər. Mitingdə çıxış edən AXCP sədri Əli Kərimli deyib ki, 7 ilə yaxın müddətdən sonra Azərbaycanı azad görmək istəyən qeyrətli, cəsarətli insanlar yenidən bir yerə toplaşaraq meydanlara qayıdıblar. 7 ilə yaxın bir ayrılıqdan sonra Azərbaycanın qeyrətli, cəsarətli, bu ölkəni azad, demokratik görmək istəyən insanları yenidən meydanlara qayıtdılar. Biz bu 7 ilə yaxın dövrdə öz istəyimizlə meydanlardan kənar düşməmişdik. Azərbaycan hökuməti İlham Əliyev başda olmaqla öz korrupsiyasından diqqəti yayındırmaqdan ötürü Azərbaycan müxalifətini, onun prinsipial kəsimini məhv etmək, azad sözü susturmaq siyasəti aparırdı. Amma buradan sizin qarşısında mən bəyan edirəm, alınmadı İlham Əliyev, alınmadı bu siyasət. Bugünkü bu sülalı hakimiyyətinin banisi Heydər Əliyev dedi ki, bir gün pencəyimi çiynimə atıb gedib Qarabağı azad edəcəm. Onun əlilli üç Qarabağ siyasətinə oğlu 2003-cü ildə qiymət verdi ki, 10 ildə sıfır fəaliyyət göstərilib Qarabağ üçün. İndi də biz 8 ildir görürük ki, İlham Əliyevin də 8 illik Qarabağ fəaliyyəti sıfırdır. Azərbaycan hökuməti Qarabağı geri qaytarmaq üçün heç bir addım atmır. Amma o torpaqların müdafiəsi üçün minlərlə qeyrətli azərbaycanlı şəhid olub. O şəhid ruhları narahatdır. O şəhid ruhları bizdən Qarabağın azad olunmağını istəyir. Müsavat başqanı İsa Qəmbər öz çıxışında Azərbaycanda xeyirlə şərin mübarizəsi getdiyini deyib. Bir tərəfdən xeyirlə şər arasında mübarizə əbədi bir mübarizədir. Digər tərəfdən Azərbaycan dünyanın ən gözəl məmləkətlərindən biri, bəlkə də birincisi, hər zaman müxtəlif qüvvələrin marağında olubdur. Hər zaman çalışıblar ki, burada xalq öz taleyinə, öz torpağına, öz sərvətinə sahib çıxa bilməsin. Bu sərvətə, bu torpağa sahib çıxmaq istəyiblər kənardan. Və ona görə də hər zaman daxildən xəyanətkarlar tapıb, o xəyanətkarları bu xalqın başına gətiriblər. Sonuncu dəfə bu 1969-cu ildə olmuşdu və 93-cü ilin iyun qiyamından sonra da bu davam etdi. Söhbət Əliyev rejimindən gedir.
ölkədə dəyişikliklərin əsl vaxtıdır. İsa Qəmbər bildirib ki, Azərbaycan xalqı ölkədəki rejimə qarşı qəhrəmanlıqla mübarizə aparır. Qələbənin əldə olunmasının təkcə Azərbaycan xalqından asılı olmadığını deyən İsa Qəmbər, bu işdə beynəlxalq qüvvələrin qərb dövlətlərinin sabitliyə, təhlükəsizliyə, demokratiyadan çox önəm verməsinin də mənfi rol oynadığını vurğulayıb. İsa Qəmbər indi beynəlxalq vəziyyətin dəyişdiyini və qərbin Azərbaycanın demokratikləşməsində maraqlı olduğunu söyləyib. Miting müxalifət fəallarının çıxışları ilə davam edib. Sonda mitingin qətnaməsi oxunub, növbəti miting aprel ayının 22-sinə təyin edilib. 1. Azərbaycan iqtidarından bütün siyasi və vicdan məhbuslarının dərhal və gənc şərtsiz azad edilməsi, Quba hadisələrinə, hicab məsələsinə görə repressiyaların dayandırılması.